tane Zengilan'ın abi. Eşk olsun. Ahır ki doğma yurdunda bayrak kaldırdın. Eşk olsun. Ata yurduma ayak bastım 7 yıldan sonra. Can. O gün olsun bütün Zengilanlılar kayıtsın topraklara. Bütün Qarabağlılar. Fizuli, Cebrail, Zengilan, Qubatlı, Laçın, Kəlbəcər, Şuşa, Xocalı, Xocavənd, Xankəndi, hamısı, Ağdərə. Qalmasın, bir qarış torpaq da düşməndə qalmasın. Eşq. Ordumuza, əsker və zabitlərimizə eşq olsun. Təşəkkür edirəm, hamısının qarşısında baş əyirəm. Şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Eşq. Mən bugün bunları addımlayırsam, bu yolu addımlayıramsa, onların sayısında. Eşq olsun, Allah şəhidlərimizə rəhmət eləsin. Gəni, gəni. Allah ordumuzu yaşatsın, əskərlərimizi qorusun. Həqiqətən möhtəşəmdirlər, həqiqətən tarix yazırlar, zəfər yazırlar. Bunu sadəcə gəlib görmək lazımdır. Bu insanların nələr etdiklərini gəlib görmək lazımdır. Həkəri çayı üzərində körpü, məşhur körpü. Sən mənim köksümdə çarpan ürəksən, mən sənin köksümdə kiçik bir zərrə. Mənə qanat verən, mənə qanat verən, o düzləksən adına. Abi bu tərəfə bax. Vətən deyirəm, gölünə, düzünə, vətən deyirəm.